TV8 kanalının rəhbəri acın ucalıdan boşanan və aldığı təsminatla gündəm olan Şeyma Subaşı istirahət zamanı çəkilən fotolarını yayıb. Biz az xəbər verir ki, dincəlmək üçün Miami'ni seçən Şeyma şəxsi Instagram hesabında bikinili videosunu yayıb. Onun bu hərəkəti bir mənalı qarşılanmayıb. İzləyicilər Şeymanı qınayıblar. O cazibədar bədən quruluşu ilə diqqət çəkir.